Müasir əmək bazarında bacarıqlar və yeni çağırışlar. Bugünkü əmək bazarı əvvəlki illərlə müqayisədə çox dəyişib. Artıq bir çox işlərdə kompüter bilikləri, rəqəmsal bacarıqlar vacib sayılır. Amma təəssüf ki, bir çox əməkdaş hələ də bu sahədə çətinlik çəkir. Əmək bazarında yerinizi qorumaq və daha yaxşı şəraitdə çalışmağınız üçün özünüzü təkmilləşdirməyiniz vacibdir. Kompüterdə sadə ofis proqramlarında işləməyi, elektron poçtdan istifadə etməyi, onlayn sənədlərlə işləməyi öyrənmək artıq lüks deyil, zərurətdir. Sizin həmkar sizə tövsiyə edir ki, işlədiyiniz sahədə baş verən yenilikləri izləyin, müasir texnologiyalara uyğunlaşmağa çalışın və bacarıqlarınızı artırmaq üçün təlim imkanlarından yararlanın. Çünki daim öyrənən və dəyişən tələblərə uyğunlaşan əməkdaşlar həm daha güvənli mövqedə olur, həm də öz hüquqlarını daha asan müdafiə edə bilərlər. Yadda saxlayın, inkişaf edən hər kəs bir addım öndə olur.